Tbilisi Rustavi magistralının Soğanlı, Poniçala qəsəbəsi yaxınlığında dəhşətli yol qəzası baş verib. Belə ki, ağır tonajlı yük maşını yolu keçmək istəyən piyadanı vurub. Hadisə nəticəsində piyada aldığı zərbədən bir neçə hissəyə bölünərək faciəvi şəkildə dünyasını dəyişib. Onu vuran yük maşınının sürücüsü isə qaçıb. Onu da bildirək ki, hadisə şahidlərinin verdiyi məlumata görə dünyasını dəyişən Qardavani sakin olan qadındır. Qəza səbəbiylə magistralın Tbilisi'dən girişi bağlanıb, nəticədə yolda kilometrlərlə tıxac yaranıb. Əraziyə Daxili İşlər Nazirliyinin əməkdaşları və təcili tibbi yardım briqadası cəlb edilib. Faktla bağlı araşdırma aparılır.